Ölkə ərazisində elan edilən xüsusi karantin rejiminin pozulması hallarına qarşı mübarizə tədbirləri Sumqayıt şəhər ərazisində də davam etdirilir. Şəhərin bütün küçə və prospektlərində, park və xiyabanlarında xidmətə cəlb edilən polis eləcə də daxili qoşunların əməkdaşları insanlarla profilaktik söhbətlər aparırlar. Təfəllərlə edilən xəbərdarlıqlara baxmayaraq Sumqayıt şəhərində bu gün 92 nəfər xüsusi karantin qaydalarını pozan şəxs barəsində Azərbaycan Respublikası İnzibati Xətalar Məcəlləsinin 211-ci Epidemiya əleyhinə rejimin sanitariya gigiyena və karantin rejimlərinin pozulması maddəsi ilə tədbir görülərək cərimə ediliblər. Tədbirlər çərçivəsində Sumqayıt şəhər Dövlət Yol Polisi şöbəsindən əməkdaşları tərəfindən də sürücülər saxlanılaraq onlardan xüsusi karantin rejiminə əməl etmələri tələb edilib. Qeyddəki Sumqayıt şəhərində polis əməkdaşları tərəfindən görülən tədbirlər nəticəsində küçə və prospektlərdə eyni zamanda parklarda insanların hərəkəti tamamilə dayandırılıb. Yalnız zəruri ehtiyaclar üçün küçələrə çıxan insanların və nəqliyyat vasitələrinin hərəkətinə icazə verilir. Şəhərdə polis və daxili qoşunların əməkdaşlarından ibarət yaradılan mobil qruplar vasitəsilə xüsusi karantin rejimində Fasiləsiz olaraq nəzarət edilir.